Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunan peşəkar MMA turniri keçirilib. Sumqayıt Olimpiya kompleksində keçirilən tədbirdə öncə ümummilli lider Heydər Əliyevin və vətən uğrunda canından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il Heydər Əliyev ili elan olunub. Bu münasibətlə Sumqayıtda müxtəlif səpkili tədbirlər keçirilib. Təşkil olunan bu yarış da həmin tədbirlərin tərkib hissəsidir. Zakir Fərəcov bildirib ki, Ulu Öndər Heydər Əliyevin idmana qayğısı bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Azərbaycan idmanı hər zaman dövlət rəhbərimizin yüksək diqqət və qayğısı ilə əhatə olunub. Prezident İlham Əliyev hələ ötən əsrin 90-cı illərinin sonlarından Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi idman siyasətinin həyata keçirilməsinə yüksək töhfələrini verib. Milli Olimpiya Komitəsinin prezidenti kimi bu sahədə ictimai fəaliyyəti ilə Azərbaycanda idmanın inkişafında böyük rol oynayıb. Təsadüfi deyil ki, idmançılarımızın ən böyük qələbələri məhz dövlətimizin başçısının bu sahəyə rəhbərliyi illərində qazanılıb. Ölkəmiz son 10 illiklərdə Avropa oyunları, 4-cü İslam həmrəyliyi oyunları, Formula 1 kimi bir çox mötəbər beynəlxalq idman tədbirlərinə, dünya çempionatlarına ev sahibliyi edib. Bütün bunlar Azərbaycanda idmana kütləvi marağı artırmaqla yanaşı, digər sahələrdə də irəliləyişlərə kömək göstərir. Çıxışdan sonra Zakir Fərəcova plaket təqdim olunub. Daha sonra yarışa start verilib. Turnirdə 10 döyüş həyata keçirilib. Diqqətə çatdıraq ki, Azərbaycanın idman ölkəsi kimi dünyada tanınması və bu sahədə qazandığı uğurlar, əldə etdiyi nailiyyətlər beynəlxalq idman ictimaiyyəti tərəfindən də yüksək qiymətləndirilir. Bu, həm də Azərbaycanda idman sahəsindəki inkişaf proseslərinə beynəlxalq miqyasda göstərilən marağın nümunəsidir. Artıq Azərbaycanda keçirilən dünya çempionatları, Avropa oyunları silsilə xarakter daşıyır. Dünya idman arenalarında öz layiqli yerini tutan Azərbaycanın bir çox beynəlxalq yarışlara ev sahibliyi etməsi ölkəmizin tək idman sahəsində deyil, digər sahələrdə də inkişafına səbəb olub. Turizmin və mədəniyyətin inkişafı ilə yanaşı, eləcə də iqtisadi əlaqələrin də genişlənməsinə təkan verən bu oyunların təməlində məhz Azərbaycan dövlətinin hər tərəfli inkişafı durur. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.